Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Məkan boşluğu sevmir. Bu fikri qədim Yunanistanda bir filosof deyib. Və həqiqətən də həyatın gedişatı göstərir ki, boşluq adətən nə iləsə dolmalıdır. Vakum vəziyyəti heç kəsə heç vaxt qani etməyib. Hal-hazırda bütün dünya aram bir ritmlə hərəkət edir. Bir çox proseslərin qarşısı alınıb və o yüzünü izolyasiya prosesləri də bütün həyatımıza təsirini göstərir. Ancaq buna baxmayaraq vacib məsələlər həmişə diqqət mərkəzindədir və uzaq görən, təşəbbüskar insanlar həmişə önə baxmaqla lazımı tədbirləri həyata keçirirlər. Bu günləri Prezident İlham Əliyevin təşəbbüsü ilə Türk Əməkdaşlıq Şurasının fövqəladə iclası keçirilib və bu iclas konferans rejimində onlayn keçib və artıq beynəlxalq həyatda da bu hadisəyə reaksiyalar var. Və təbii, əgər bu tədbir fövqəladə statusundadırsa, deməli, onun gündəliyində olan məsələlər hamısı son dərəcə vacib və əhəmiyyətlidirlər. Günləri bu haqda biz geniş formatda, hədəf proqramında studiyamızın qonaqları, Milli Məclisin deputatları Cavanşir Feyziyev və Ramin Həsənlə birgə müzakirə aparacaq. Eləcə də bizim proqramımıza birazdan Skype vasitəsilə bizim Türkiyədəki həmkarımız, politolog Yuşad Zorlu da qatılacaq. Yuşad müəllim bizi indi dinləyir. Yuşad müəllim, biz sizi də salamlayırıq və xahiş edirik ki, bizim söhbətimizdə fəal olasınız. Xoş gəlmisiniz. Və mən elə başa düşürəm ki, bu mövzu çox həddən artıq aktualdır. Niyə? Çünki həqiqətən də dövlətlər arasındakı münasibətlərdə heç bir ara ola bilməz. Onlar onsuz da davamlı şəkildə təmin olunurlar və həqiqətən də Prezident İlham Əliyevin bugünkü təşəbbüskarlığı bir daha göstərdi ki, bizim dövlətimizin rəhbəri gələcəyin planları ilə hərəkət edir və ümumiyyətlə indi müşahidə etdiyimiz vəziyyətdən də biz gördük ki, Azərbaycanın ehtiyatlı tərpənməsi, sonra tədbirli olması özünü nə tərzdə bir uza verdi. Ümumiyyətlə, sizin münasibətinizi istərdim ki, bu məsələyə biləyim və siz də öz qiymətinizi verəsiniz. Buyurun, Cavanşir. Cavanşir, mən buyursun. Çox sağ olun. Bugün Türk Dilli Ölkələrin Əməkdaşlıq Şurasının növbədən kənar fövqəladə zirvə görüşünün keçirilməsi bir neçə baxımdan əhəmiyyət daşıyır. Bu həm siyasi, həm iqtisadi, həm də nəhayət mənəvi bir əhəmiyyət daşıyan hadisədir. Çünki hal-hazırda dünyanın bütün ölkələri təcrid olunmuş vəziyyətdə yaşayır, işləyir və mübarizə aparır və dünya miqyaslı pandemiyaya qarşı mübarizə bütün dövlətlərin başını qarışdırmışdır daxili vəziyyətlərinə və dünyanın ən çox globallaşmış, dünyanın demək olar ki, bütün ölkələri ilə sıx əməkdaşlığı olan ölkələr belə özlərinin iqtisadi münasibətlərini və əlaqələrini kifayət qədər məhdudlaşdırmışlar və biz müşahidə edirik ki, hətta dünyanın bir sıra bölgələrində, hətta ittifaq çərçivəsində yaşayan ölkələr belə, məsələn, Avropa İttifaqı misalında, öz milli sərhədləri daxilində özlərini son dərəcə təcrüdə məruz qoymuşlar. Və səbəb, əlbəttə, pandemiyadır. Bu pandemiyadan ölkəni xilas etməkdir və bunun üçün aparılan mübarizədir. Və belə bir zamanda Türkiyəli ölkələrin fövqəladə zirvə görüşünün keçirilməsi bayaq dediyim kimi bir neçə baxımdan əhəmiyyətlidir və bu bizim üçün xüsusilə qürur vericidir ki, bu Azərbaycan Prezidentinin təşəbbüsü ilə çağırılmış zirvə görüşüdür və belə bir şəraitdə ölkələr tam dünyadan özünü təcrid etməyə çalışdığı bir şəraitdə məhz Türk dövlətlərinin başçılarının bir araya gəlməsi və mövcud problemi öz aralarında müzakirə etməsi və bu problemlər necə çıxış yollarının tapılması haqqında müzakirələr aparması olduqca önəmlidir və olduqca vacibdir. Bugünkü günümüzün ən gərgin, deyək ki, gündəliyi məhz bu pandemiya ilə bağlıdır. Və çox şükürlər olsun ki, əslində Türk ölkələrindəki vəziyyət, başqa ölkələrdəki vəziyyət nisbətən qənaət bəxşdir. Nisbətən qənaət bəxşdir. Bu da ilk növbədə həmin ölkələrdə vətəndaş cəmiyyətinin bir-biri ilə hansı münasibətdə olduğundan xəbər verir. Əslində, baxın, Avropada bu virusun yayılmasının belə sürətlə yayılmasının və Amerikada eləcə də sürətlə yayılmasının səbəblərindən biri kimi mən insanların dövlət qurumlarına etibarının olmamasında görürüm. Yəni, dövlət nə qədər çağırış etsə də insanları özünü təcrid etməyə, insanlar öz dövlətinin, öz hökumətinin çağırışına cavab verməyə tələsmədilər və nəticədə on minlərlə insanlar sürətlə yoluxdular və
Ve hal-hazırda bilirsiniz ki, Amerika'da mesela yolukmuş insanların sayı 500.000'a yakınlaşmaktadır artık. Ona göre bu felaket daha büyük miqyas aldı. Bəli, bəli. Bizim ölkələrimizdə, Türk ölkələrimizdə bu virusun qarşısının zamanında alınması bir neçə amillərlə şərtlənir. Birincisi, məsələn, məhz Azərbaycan haqqında mən daha geniş bunu deyə bilərəm. Azərbaycanda son 20 il ərzində görülən işlər, aparılan tədbirlər bugün bizə imkan verir ki, həmin infrastrukturdan biz səmərəli istifadə edə bilək. Məsələn, son 16 il ərzində, 2013-cü ilin sonundan başlayaraq bugünə kimi, Azərbaycanda 750 səhiyyə müəssisəsi ya yenidən dikilib, sıfırdan dikilib və yaxud da əsaslı təmir olunub. Bu işlər görülməsəydi bu 16 il ərzində, bugün bu pandemiyanın qarşısında biz aciz qala bilərdik. Və yaxud digər yol nəqliyyat infrastrukturunun çox yüksək səviyyədə qurulması. Hər halda Cavanşir, mən bu pandemiya dövründə artıq Azərbaycan logistik sistemi vasitəsilə türk dilli dövlətlərin 180 min tondan artıq yükləri daşınıb. Yəni, hərəkət var. Bu tamamilə ayrı bir mövzudur. Bu, ümumiyyətlə, türk dilli ölkələrin arasında inteqrasiyanı daha da sürətləndirən, daha da sıxlaşdıran bir mövzudur. Və mən elə hesab edirəm ki, İndi bütün dünyada, məsələn, araşdırılır ki, bu koronavirus dünyaya gətirdiyi fəlakətlə bərabər eyni zamanda müsbət bir şeylər də gətirdi. Yəni, müsbət anlayış gətirdi əslində. İnsanlar arası münasibətlərin durumuna, dövlətlər arası münasibətlərin durumuna. Və ümumiyyətlə, bizim dünyamız nə dərəcədə ekstremal vəziyyətlərə hazırdır və operativ reaksiya göstərədir. Beynəlxalq siyasət belə bir situasiyada özünü necə ifadə etməlidir? Bu baxımdan türk dilli ölkələrin arasındakı münasibətlərin belə bir, deyək ki, force-major şəraitində canlandırılması, Prezident İlham Əliyevin təşəbbüsü ilə bu sammitin keçirilməsi, bu əslində, bu özü də bütün türk dilli ölkələrin vətəndaşlarına və onların hökumətlərinə bir mesajdır, bir çağırışdır, bir anlayışdır. Yəni, biz hər bir dar gündə bir-birimizin yanında olmağı bacarmalıyıq. Bəli, düz buyurursunuz. Rahim müəllim, baxın, indi Cavanşir müəllim də Avropa İttifaqında olan vəziyyətdən danışdı və indi artıq ekspert birlikləri, politologlar bir məsələ üstündə müzakirə aparırlar ki, bu pandemiyadan sonra Avropa İttifaqı dağıla biləcək yoxsa yox, ya da ki, özünü saxlayıb, qoruyub saxlaya biləcək yoxsa yox. Amma baxın, Türk Dilli Əməkdaşlıq Şurasında, demək, Prezident İlham Əliyevin təşəbbüsü ilə biz inteqrasiyanın genişlənməsini yenə də gündəmə gətiririk və bunun üçün də əsaslarımız var, elə deyil mi? Şübhəsiz, çox sağ olun. Bildiyiniz kimi, mən 4 il Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasına rəhbərlik etmişəm baş katib kimi və təşkilatın operativ və sürətli işləmə mexanizmasını bilən bir diplomat kimi deyə bilərəm ki, dövlət başçımızın hal-hazırda, bildiyiniz kimi, Azərbaycan Prezidenti eyni zamanda Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının fəaliyyətdə olan sədridir və fəaliyyətdə olan sədr olaraq Naxçıvan Anlaşmasının müvafiq bəndlərinə uyğun olaraq ehtiyac duyulduğu təqdirdə fəaliyyətdə olan sədr fövqəladə sammitlər çağırmaq ixtiyarına sahibdir və cənab Prezidentimiz həqiqətən də praqmatik və uzaq görən və müdrik adım ataraq dövlət başçılarını ilk dəfə, bugün də özünün şəxsən vurğuladığı kimi ilk dəfə dünya səviyyəsində dövlət başçıları, beynəlxalq təşkilatın dövlət başçıları sammitin onlayn keçirilməsinə rəhbərlik etdi. Yəni, bilavasitə bunun ideya müəllifi cənab Prezidentdir və Qazaxıstan, Qırğızıstan, Türkmənistan üzv olmasına baxmayaraq, bunu da xüsusi vurğulamaq lazım, Türkmənistan Prezidenti də, eyni zamanda Özbəkistan Prezidenti və Macaristanın Başnaziri müşahidəçi statusu ilə bu zirvəyə də iştirak etdilər. Bildiyiniz kimi, bu zirvənin ümumiyyətlə mən bir neçə konkret maddələrlə bağlı sizlərə fikirlərimi bildirmək istəyirəm. Bugün zirvənin sonuçlarına uyğun olaraq deklarasiya, bəyannamə qəbul olunur dövlət başçılarının fövqəladə sammitinin yekunlarına dair deklarasiya və yekunlarına dair deklarasiyanın müvafiq maddələrinin hər birisində ölkələrin birgə əməkdaşlığı, ortaq fəaliyyət mexanizmasının pandemiyaya qarşı və pandemiya sonrası ortaq fəaliyyət mexanizması. Çünki bilirsiniz ki, nəticə itibarilə biz bu pandemiya prosesindən çıxacaq. Bugün dövlət başçıları, həm cənab prezidentimiz başda olmaqla digər üzv ölkələrin cənab Erdoğan və digər bütün prezidentlər hər birisi pandemiya sonrası da üzv ölkələr arasında iqtisadi, siyasi və sosial layihələrin qaldığı yerdən sürətlə davam etməsi, müəyyən yerlərdəki əngəllərin ortadan qaldırılması, asanlaşdırma mexanizmalarının ortaq şəkildə fəaliyyətə soğulması, istifadə olunması və eyni zamanda bildiyiniz kimi bu pandemiya ilə əlaqədar olaraq yüzlərlə və minlərlə
bizim üzv ölkələrin vətəndaşları sərhədlər bağlandığı üçün başqa ölkələrdə qalıblar. Bugün çox önəmli bir qərar qəbul olundu. Bu önəmli verilən qərarda da göstərildiyi kimi üzv ölkələr vizasının vaxtı bitmiş və yaxud da ki müəyyən problemlərlə üzləşmiş üzv ölkələrin vətəndaşlarının öz ölkələrində lazımi şərait yaratmaları ilə bağlı birgə həmrəylik nümayiş etdiklərini bir daha xüsusi vurğuladılar. Həmçinin eyni zamanda üzv ölkələr birlikdə 2 aprel 2020-ci il tarixində Birləşmiş Millətlərin Baş Assambleyasında pandemiyaya qarşı, koronavirus pandemiyasına qarşı ortaq həmrəyliklə bağlı qəbul olunmuş qətnamələri də tam dəstəklədiklərini ifadə etdilər. Və az öncə Cavanşin müəllim də qeyd etdiyi, sizin də qeyd etdiyiniz kimi pandemiya olmasına baxmayaraq 180 bin tondan çox nəqliyyat koridorları vasitəsilə yüklərin daşınmasında da bərabər birlik nümayiş etdirmələrinin nə qədər önəmli olduğunu ortaya qoydular. Həmçinin bildiyiniz kimi burada yük daşımalarının da əksəriyyəti, ümumiyyətlə nəqliyyat koridorlarının əksəriyyəti Azərbaycan üzərindən keçir. Bütün bu Xəzər dənizi və Azərbaycan Bakı-Tiflis üzərindən keçən layihələrdir. Və bu da Azərbaycanın ümumiyyətlə həm belə desək krizis, eyni zamanda normal dönəmdə bütün dünya dövlətləri üçün, o cümlədən türkli dövlətlər üçün nə qədər önəmli və faydalı olduğunu bir daha ön plana çıxartdı. Həmçinin az öncə də sizin də vurğuladığınız və Cavanşir müəllim də vurğuladığı kimi biz zamanında operativ reaksiya verdiyimiz üçün hal-hazırda bizdəki vəziyyət digər dünya ölkələrindəki vəziyyətə nəzərən, baxmayaraq ki problemlər çox ciddidir, nəzərən daha normal və optimal yanaşma sayəsinə aiddir. Bu da onu göstərir ki, biz vaxtında dövlət olaraq, dövlətlər olaraq vaxtında buna reaksiya vermişik. Həmçinin bir məsələ də burada ön plana çıxdı. Mən bunu da sizlərlə bölüşmək istəyərdim. İnovativ rabitə sistemlərinin və müasir texnologiyaların nə qədər vacib əhəmiyyətli olduğunu ortalığa çıxdı. Çünki bildiyiniz kimi bugün əgər dövlət başçıları onlayn summit keçirirsə və bu keçirmə imkanları varsa, bu innovativ rabitə sistemlərinin mövcudiyyətindən irəli gedir. Əgər bu rabitə sistemlərinin mövcudiyyəti ilə bağlı sıxıntılar olsaydı, ölkə belə bir konferans baş tutmaz. Baş tuta bilməzdi. Ona görə də gələcək üçün nəzərə almaq lazımdır ki, bütün ölkələr, o cümlədən Azərbaycan dövlətimizin başçısı bu məsələyə çox önəm verir. Müasir sənaye parklarının innovativ texnologiyaların tətbiqi ilə bağlı bunlar hamısı sürətli şəkildə tətbiq olunmalıdır ki, force major situasiya dediyimiz bu fövqəladə vəziyyətlərdə biz bütün müasir texnologiyaların istifadə edərək həm daşımalar, həm qarşılıqlı ünsiyyət və hər hansı problemin həlli ilə bağlı müzakirələr aparmağa bu şəkildə nail ola bilər. Düşdüyü dövlətləri bu istiqamətdə də həmrəylik nümayiş etdirdiklərini bir daha bəyan etdilər. Təsdiqlədilər, bəli. Həm də Bakı samitində də dövlət başçıları bildirmişdilər ki, yəni elmi, texniki sahədə bizim əməkdaşlığımız gərək güclənsin, şübhəsiz. Çünki buna çox böyük ehtiyac var və bu gələcəyin təhdidləri ilə bilavasitə əlaqəlidir. Əlbəttə. Biz indi bayaq qeyd etdiyim kimi Ankara'ya bağlanırıq. Skype xəttində bizim həmkarımız Türkiyə alimi və politoloqu Gürşad Zorlu bizi dinləyir. Gürşad bəy, bir daha sizi salamlayıram və istərdim ki, siz Türkiyədə artıq bu baş vermiş hadisəyə olan münasibətdən danışasınız. Niyə? Çünki ümumiyyətlə dünya gündəmində artıq bir gün ki, bu hadisə başlıca yerlərdən birini tutur. Tabii öncelikle bu bir kriz ve kriz yönetirken iki tane neticeye bakar ülkeler. Bir tanesi tehditleri ortadan kaldırmak. İkincisi de tehditler ortadan kaldıktan sonra bunu fırsata çevirmek. Yani kriz aynı zamanda bir fırsat demek. Ve Sayın İlham Aliyev'in çağrısıyla yapılan bu toplantı bence bir başlangıç. Bundan sonra sık sık böyle toplantıların yapılmasını ben bekliyorum ve umut da ediyorum doğrusu. İki açıdan önemsiyorum bu toplantıyı. Bir tanesi bu küresel kriz, COVID-19 salgını özellikle işte tıp konusunda çalışan bilim adamlarının söylediği üzere bölgeleri, ülkeleri kültürel dokularına göre farklı farklı etkileyebiliyor. Yani işte bir ülkede 65 yaş üzeri nüfus fazlaysa örneğin orada daha fazla ölüm tehlikesiyle karşılaşabiliyorsunuz. Sonra bağışıklık sistemi. Şimdi bu neye bağlı? Tabii ki beslenme başta olmak üzere kültürel alışkanlıklar. Şimdi böyle baktığımızda Türkiye, Azerbaycan, Özbekistan, Kırgızistan, Türkmenistan yani bu Türk devletlerinin birbirine benzeyen kültürel bir alt sistemi var, alışkanlıklarımız. Şimdi biz bunları eğer güzel kurgulayabilirsek, çözümleyebilirsek, birbirimizin ihtiyaçlarını ve eksikliklerini gidermeye yönelik projelerle biz öyle inanıyorum ki Avrupa Birliği gibi bugün gerçekten krizi
tam anlamıyla hisseden birçok birlikteliğe göre, birçok uluslararası örgüte göre biz ciddi bir kazanım elde edebiliriz bu süreçte. Çünkü küresel sistemin geleceği konuşuluyor. Örneğin dünya basınında okuduğumuzda uzmanlar şunu söylüyorlar. Bu kriz uluslararası ticaretin dokusunu, bu süreci, prosesini etkileyeceği gibi tedarik zincirlerini de etkileyecek. Yani önceden örneğin Almanya bir ülkeden bir ürün alıyorken onu güvenli kabul ediyor ise bu salgının normalleşmesinden sonra yeni bir ülkeye yönelebilir. Yeni bir tedarik zincirine yönelebilir. Dolayısıyla da Türk devletlerinin zaten öteden beri siyasal anlamda eğitim, kültürel ilişkileri çok iyi seviyelere doğru gelmişti. Ama esas olan ekonomidir. Ekonomiyi biz Türk Keneşi'nin odağına oturttuğumuz zaman emin olun çok farklı seçenekler çıkacak hepimiz için de ve dünya devletleri için de. Ve tabii Türkiye-Azerbaycan ilişkileri de bu konseyin esasında katalizörü, yani motor, itici gücü. Yani. Biz örneğin bu maske üretimi konusunda hepimiz biliyoruz. İki ülkenin işbirliğiyle şimdi mesela Türkiye'nin de verdiği katkıyla Azerbaycan'da 250 bine çıkacak bir maske üretiminden bahsediyoruz günlük. Biz bu tür konularda dünyanın sağlık harcamaları bizden daha iyi olan ülkelerine göre çok daha iyi durumdayız esasında bugün itibariyle. Fakat birbirimizin eksikliklerini kapatabilmemiz lazım. Bunun için de bugünkü zirve çok önemlidir ve sadece liderler arasında kalmamalıdır. Zannediyorum böyle bir zirve daha yapılacak. Dışişleri Bakanları, Ulaştırma Bakanları. Bu eksikliklerimizi teknik manada ortaya koyup birbirimizin eksikliğini tamamlayarak bu kriz sürecine atlatabilirsek eminim Türk Keneşi kendi rüştünü ispatlamış bir uluslararası teşkilat olarak dünya tarafından da daha fazla ciddiye alınacaktır diye umut ediyorum. Bəli. Teşekkür ederim Gülşad Bey. Söhbətimizdə iştirakınıza görə sizə də uğurlar diləyirəm. Əlbəttə ki bizim dövlətlərimizin arasında olan münasibətlərimiz getdikcə onlar sıxlaşır və bu yalnız və yalnız bizə yeni üstünlükləri vəd edir. Caşı müəllim, bu bugünkü tədbir ki artıq dünya mediasında ekspert birliklərində də müzakirə olunur. Prezident İlham Əliyevin bu təşəbbüskarlığı həm də özündə, özü özlüyündə stimullaşdırıcı bir aktdır. Stimullaşdırıcı bir hərəkətdir və burada Gülşad bəy də onu qeyd etdi ki, yəni digər təsisatlardakı Türk Əməkdaşlıq Şurasında onlar hamısı bu proseslərə qatılıblar. Onlar hamısı gərək öz işlərinə hardasa korrektələr etsinlər. Sözsüz bu digər ölkələr üçün, digər ölkələrin birlikləri üçün, bilirsiniz dünyada çox sayılı iqtisadi, siyasi birliklər mövcuddur. Dünyanın istənilən bölgəsində və bunların ən deyək, parlaq nümunəsi Avropa İttifaqıdır, amma bununla belə Şərqi Asiya ölkələrinin özünün bir iqtisadi birliyi var, Sakit Okyan ölkələrinin öz birliyi var və s. Və bu tədbirin, Prezident İlham Əliyevin təşəbbüsü ilə keçirilmiş bu sammitin əks-sədası o cür iqtisadi birliklərə malik olan ölkələrdə də çox güman ki, eşidiləcək və onlar da hər halda öz aralarında bu prosesin gedişində bir interaksiya eləməyi düşünəcəklər. Və biz təəssüf ki, bu pandemiyanın yayılmasının ilk mərhələsində dünyanın müxtəlif bölgələrində çox müxtəlif reaksiyalar gördük. Xüsusilə Avropa İttifaqında belə bir iqtisadi cəhətdən qüdrətli bir ittifaqın üzv ölkələri arasındakı qarşılıqlı münasibətlərin çox dayanıqsız olduğunu müşahidə etdik və hal-hazırda politologlar belə fərqli fikirlər yürüdülər ki, bu pandemiya Avropa İttifaqının möhkəmlənməsinə mi və yaxud zəifləməsinə mi təkan verəcək? Bu, əlbəttə, şübhəli məqamdır. Çünki, məsələn, Avropa İttifaqına daxil olan ölkələr içərisində Vişeqrad dörtlüyü də var ayrıca. Onlar görəndə ki, Avropa İttifaqının digər ölkələrindən onlara kömək yoxdur. Öz aralarında bir məsləhətləşmələr kvartet çərçivəsində əlbəttə yəni əməkdaşlığını da məsləhətləşməyə gücləndirəcəklər. İstənilən halda, istənilən ən çətin bir şəraitdə koordinasiya və kooperasiya
çetinliği noktasından gelmekte yardımcı olur. Elbette. Ve bu dünyanın bütün bölgelerinde geçerlidir. Bizim halde Gülşat Bey de bayağı öz çıkışında dedi ki bizim Türk ülkelerinin bir kültürel alt yapısı var. Ümumi olan bir altyapısı var. Bu bize imkan verir ki biz birbirimizin ihtiyaçlarını daha yakışı başa düşecek, daha tez anlayak birbirimizi ve birbirimize öz kömeğimizi vaktinde çattırabilir. Ve elece de iktisadi münasibetlere gelince pandemiya dövründeki tecrübe, pandemiyadan sonraki dövrde iktisadi münasibetlerin hansı istikamette daha intensif, hansı istikamette daha ki, yavaşlatılmış şekilde aparılacağını müəyyən edəcək. Çünki o ölkələr ki, çətin şəraitdə tutaq ki, verilən suallara və yaxud edilən müraciətlərə biganə qaldılar, əlbəttə artıq təcrübə göstərdi ki, bu ölkələrdən etibarlı tərəfdaş çıxmayacaq. Ona görə də bütün ölkələr öz münasibətlərinə, bütün dövlətlər öz münasibətlərinə yenidən baxacaq. Çox güman ki, və öz prioritetlərini müəyyənləşdirəcəklər. Lakin bizim üçün Türk dilli ölkələr üçün heç nə dəyişməyəcək. Çünki biz əvvəldən necə münasibətlərimiz çox sıx, isti idisə, bu sammitin sayəsində o biraz da yaxınlaşdı. Və pandemiyadan sonraki dövrdə bu daha da yaxınlaşacaq. Və bunun üçün çox böyük potensial var. İqtisadi potensial ilk növbədə. Çünki bayaq biz innovativ tətbiqlərdən danışdıq, məsələn. Elə bu yaxınlarda, məsələn, elə bu pandemiyadan öncəki dövrdə Azərbaycanla Türkmənistan arasında fiber optik kanalının Xəzər dənizi vasitəsilə keçirilməsi barəsində artıq məsləhətləşmələr başlanması haqqında xəbərlər yayılmışdı. Qazaxıstan da bu prosesdə iştirak edir. Şübhəsiz, çox güman ki, bütün Türk ölkələri bu prosesdə iştirak edəcəklər. Eləcə də bugünə qədər, məsələn, 3-5 il qabaq heç kim belə bir pandemiyanın yayılacağını deyə bilməzdi ki. Amma buna baxmayaraq, biz son 5 il ərzində istifadəyə verilən Bakı-Tbilisi-Kars dəmir yolu, Ələt Beynəlxalq Ticarət Limanı, eləcə də Qərb-Şərq nəqliyyat dəhlizinin möhkəmləndirilməsi, müasir infrastrukturla möhkəmləndirilməsi artıq o zəmini yaratmışdır ki, Türk ölkələri öz aralarında həm ticarət dövriyyəsini artırsın, həm iqtisadi əməkdaşlığını daha da sıxlaşdırsın və bunun da daha bir sonraki mərhələsi var. Hər bir iqtisadi yaxınlaşma, hər bir iqtisadi inteqrasiya öz-özlüyündə siyasi baxış birliyini ortaya gətirir. Dünyaya münasibətdə, dünya miqyaslı beynəlxalq hadisələrə münasibətdə ölkələrin, müəyyən qrup dövlətlərin bir ortaq baxış mövqeyi formalaşır. Bu baxımdan da türk dilli ölkələrin dünyanın istənilən bölgəsində baş verən hadisələrə münasibətində biz eynilik müşahidə edirik və bu eynilik getgidə daha da möhkəmlənəcək. Bəli, elədir. Rahim bəyəm, xatırımızdədir ki, ötən ilin oktyabrında Əməkdaşlıq Şurasının Bakı toplantısı oldu, zirvə toplantısı idi və orada həqiqətən də çox böyük fikirlər, ideyalar səsləndirildi. Eləcə də onların yolu ilə, izi ilə biz indi görürük, hərəkətlər də var. Və eləcə də, demək, Macaristan müşahidəçi qismində bu prosesə qatıldı. Yəni, bu artıq ondan xəbər verir ki, Türk dünyasının getdikcə dünya inteqrasiya sxemində, konfigurasiyasında yeri get-gedə böyüyür. Bəli, əlbəttə, şübhəsiz. Mən elə sizin fikirlərinizə dəstək olaraq, davam olaraq bunu qeyd etmək istəyirəm ki, 2018-ci ilin sentyabr ayında Qırğızstanda keçirilmiş Çolpanata zirvəsində Macaristan müşahidəçi statusunu alıb və dövlət başçıları zirvəsində iştirak etmək hüququ qazanıb və Azərbaycandakı sammitdə artıq Macaristan tam hüquqlu müşahidəçi statusu ilə iştirak edirdi. Viktor Orban da Bakıya səfər etdi. Bəli, baş naziri Viktor Orban da Bakıya bu çərçivədə səfər etmişdir. Eyni zamanda Azərbaycandakı zirvənin ikinci bir tarixi əhəmiyyəti ondan ibarətdir ki, biz Türk Şurasının qurulmasının 10-cu il yubileyini Azərbaycanda keçirdik. Naxçıvan sazişinin yaranmasının 10-cu il yubileyini və eyni zamanda üçüncü bir tarixi an bundan ibarətdir ki, uzun müddət gözləmiş olduğumuz Özbəkistan dövləti ilə aparılmış olan, mənim də dövründə baş katib olduğum vaxt bizim də aparmış olduğumuz danışıqlar və nəticə etibarilə dövlət başçılarımızın xüsusi iradəsi və Özbəkistan prezidentinin bilavasitə dəstəyi ilə Özbəkistan nəhayət Türk dilli dövlətlərin Əməkdaşlıq Şurasına tam hüquqlu, qayıt mədəniyyət üzvü deyildi. Deyildi, bəli. Qatıldı. Qatıldı, tam hüquqlu üzv oldu və bugünkü dövlət başçılarının fövqəladə sammitində gördüyünüz kimi
hiçbir eksiklik yok idi. Bütün ülkeler, hatta Türkmenistan bile üzv olmasına, olmamasına bakmayarak en yüksek seviyede iştirak etti. Sizin az önce kaydettiğiniz ve Cavanşin Bey'in de kaydettiği bir mesele ki, yeni sahelerde emektaşlık üze çıkaracak. Bəli. Mesela için, Türkli Devletlerin Emektaşlık Şurası'nın çalışma prinsipleri içerisinde çok maraqlı bir fakt deyim. Səhiyyə nazirlər arasındaki bir işbirliği şurası yok idi. Bəli. Mesela 14 sahə vardı bu. Enerji sahəsidir, kənd təsərrüfatı sahəsidir, xarici işlərdir, nazirlərdir, təhsildir, mədəniyyətdir, bir çox sahələr, turizmdir. Ama bugünkü vəziyyət ona getirip çıxartdı ki, bugünkü zirvədəki alınan maddelerden elə özellikle biri səhiyyə nazirlər arasında ortak işbirliği mexanizmasının işə salınmasıdır. Bəli. Bu da onu göstərir ki, biz bundan sonraki dövrdə, məsələn, Türk Şurası'nın növbəti sammitində Səhiyyə Nazirlərinin də işçi qrupunun yaradılmasını şahid olacaq. Bu artık burada təsdiq olundu. Əlavə olarak, çok maraqlı faktı az önce Cavanşin müəllim qeyd elədi. Mən de ona xüsusi bir əlavə olarak vurgulamaq istəyirəm. Macaristan, şunu bilirsiniz ki, həm Avropa Birliği'nin üzvüdür, həm Türkli Dövlətlərin Əməkdaşlıq Şurasında müşahidəçi üzvüdür. Ama Macaristan xüsusi önəm daşıyır ona göre ki, Macaristan'da eyni zamanda Türkli Dövlətlərin Əməkdaşlıq Şurasının Avropa ofisi yerleşir. Bəli. Və ofisin açılışını birbaşa Macaristan Başnaziri Viktor Orban açıb və üzv ölkələrdən iki diplomat, xaricilər naziri diplomatları orada daimi əsaslarda fəaliyyət göstərir. Yəni, Türk Şurasının Macaristanda əslində qalsa Avropa Birliği üzrə koordinasiya həyatı keçirən diplomatik missiyası xidmət göstərir. Amma siz bir sualın cevabında belə bir mövqə çıxır ortalığa. Macaristan ən çox dəstəyi Avropa Birliği'ndən mi aldı bu ən çətin məqamda yoxsa Türk Şurasından? Macaristan'a bütün lazımı tibbi ve diğer avadanlıkların təhsisatını Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına üzv olan ölkələr, xüsusilə Türkiyə, Azərbaycan, Qazaxıstan kimi, Özbəkistan kimi ölkələr elədi. Bəli. Avropa Birliği az önce Cavanşin müəllim onu xüsusilə vurğuladı. Bir-birlərinə sərhədlərini bazqallar bağlasınlar. Ona göre de Avropa Birliği'nin geleceği ile bağlı meseleler şüphe altındayken Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası fövqəladə sammit keçirir Cənab Prezidentimiz İlham Əliyevin bilavasitə təşəbbüsüylə və uğurlu nəticələnir ki, bir əlavə də xüsusilə vurğulayım. Bilirsiniz ki, Nazirlər Kabineti yanında bizdə operativ qərargah fəaliyyət göstərir. Bu tipli və buna bənzər bütün qərargahlar üzv ölkələrdə fəaliyyət göstərir. Bugünkü qəbul olunan fövqəladə sammitin bəyannaməsində də qeyd olunan xüsusi maddəni mən sizin üçün vurğulamaq istəyirəm ki, bu operativ qərargahların birgə işləməsi, fəaliyyət mübadiləsini və əllərində olan bütün imkanları səfərbər edib bir-birlərlə paylaşması ilə bərabər bağlı da ortaq qərar qəbul edilmişdir. Daha bir müstəvi var ki, orada səyləri birləşdirmək lazım. Bəli, ona görə də bu da onu göstərir ki, ortaq tarixə və köklərə sahib olan qardaş Türk dövlətlərinin birgə fəaliyyəti heç kimsənin əleyhinə olmamaqla bərabər dövlətlərimizin və millətlərimizin birliyinə, bərabərliyinə, sağlamlığına və təhlükəsizliyinə xidmət edir. Bəli, əlbəttə. Bir daha biz şahid olduq ki, Azərbaycan tək bu təşkilata sədrlik etdiyinə görə deyil, ümumiyyətlə təşəbbüskar bir subyektdir və bizim irəli sürdüyümüz bütün o necə deyim, orijinal sxemlər, sonra təkliflər və ideyalar, onlar ilk növbədə həm dəstək tapırlar, həm də ki, o bizim birləşdirici qüvvəni artırırlar. Evet. Çox sağ olun, maraqlı söhbətə görə, münasibətinizə görə. Mən təşəkkür edirəm sizə və tamaşaçılarımızın xatirinə bir daha gətirirəm ki, bizim bir iki proqramımızın iştirakçıları Milli Məclisin üzvləri, daha doğrusu Cavanşir Feyziyev və Ramin Həsən idi. Eləcə də Türkiyədən bizə tanınmış politolog və professor Gülşad Zorlu da qatılmışdı. Biz bugün baş tutmuş Türk Dilli Əməkdaşlıq Şurasının onlayn konferansı haqqında, fövqəladə iclası haqqında söhbət apardıq. Çox sağ olun ki, bizə diqqət edirdiniz. Gələn görüşədək.